Salam. Problemli qohumlardan sakıclığıyla küsmək olar. Sakitçiliklə küsmək olar. Ürəyini bulandırmadan uzaq gəzə bilərsən. Mən bağışla, mənim işim var. Mən bağışla, mən vaxtım yoxdur. Belə maniyalarla uzaqlaşa bilərsən. Amma o qohumlara pis baxa bilməz. Qətiyyən. Çünki kim qayğı bəslərsə öz əməyinə, özgəyə pis baxarsa, o pisdir yenə. Bu elə-belə yazılmayıb ki. Peyğəmbərin kəlamlarında aydın buyurulur ki, Allahın taxt altında çoxlu xəzinələri var. Bu xəzinələrin də açarı şeir dilidir. Kim qayğı bəslərsə, Nizami deyir, öz əməyinə, özgəyə pis baxarsa, o pisdir. Sənin də özünü burada o problemli insanlardan öz əməyinə, öz xarakterinə dəyər verirsən, onlara pis baxsan, onları qınasan, onların haqqında arxadan qeybət edib danışsan, bu sənə onlu-unsuz zərər gətirəcək. Belə tamam qəlbini təmizləyib imanını, belə yəni öz işində gücündə ola bilərsən, o şərt deyil ki, sən hər gün o qohumlarından bir araya gələsən, uzaq gəzə bilərsən, amma qəlbini bulandıra bilməzsən. Bax, ondan sən zərər çəkərsən. Dünən mən bütün gecəni səhərə kimi etirafda olmuşam. Bir olay yaşanıb, bir xəbər eşitmişəm, özümü çox pis hiss eləmişəm və itirafa getmişəm ki, mən harda səhv etdim ki, mən bunu eşitdim. Mənim əzizim ağrıyır, bu da məni təlaşa salır və mən səhərə kimi etirafda olmuşam. Əsas mən, əgər mən tutalım ki, imanı ləkəsizəmsə, mən bəd bir söz eşitməməliyəm. Eşitmişəmsə deməli hardasa bir səhvim var. 30 il öncənin gedib vərəqləmişəm, 35 il öncəni vərəqləmişəm. Bütün elə bir insan bəlkə də yeni qalıb, gözümdən keçmədi ki, mən bəlkə onun hardasa xətrinədə, bəlkə onu bəyənməmişəm, bəlkə ona pis baxmışam, bəlkə ona pis demişəm, ya Rəbbim, itiraf edirəm, qələt eləmişəm, məni bağışla. Diqqət dur. Adamın elə yerindən vurur ki, fəryadın ərşə çatır. Heç kimə biz pis baxa bilmərik. Burada bir dənə diqqətli ol.